Salam, xəbəriniz olsun, efirdədir. Bugün sizə Azərbaycanlı müğənnilərin YouTube kanalları ilə bağlı məlumat verəcəyik. Son zamanlarda artıq bütün müğənnilərin öz şəxsi YouTube kanallarının olmasını nəzərə alaraq, bugünkü efirimizi Azərbaycanlı ifaçıların YouTube platformasında olan baxış sayılarına həsr etdik. Görək, Azərbaycanlı müğənnilərimizin YouTube kanallarında nə qədər baxış sayıları var? Azdan çoxa doğru başlayaq. Və gözünüz qulağınız bizdə olsun ki, sizin də xəbəriniz olsun. 50-ci yerdə əvəz olunmaz sənətkarımız Flora Kərimovadır. 4.217.746 baxış sayı var. 49-cu yeri xalq artisti Brilliant Dadaşova 4.453.676 baxış sayı ilə tutur. 48-ci yer 5.129.127 baxış ilə xalq artisti Eyyub Yaqubovundur. 47-ci yerin sahibi istedadlı müğənni Sevda Yahyayevanın 6.025.733 baxış sayı var. 46-cı yerdə gənc müğənni Kazımcandır. Onun 6.977.766 baxışı var. 45-ci pillədəki Abbas Bağırovun kanalının 8.091.038 baxış sayı var. 44-cü pilləyə 8.686.416 baxışla Rauf sahibliyi edir. 43-cü yerdə həzin səsli müğənnimiz Könül Kərimovadır və onun 11.105.167 baxış sayı var. 42-ci yerdə olan Elnur Məmmədovun 11.453.818 baxış sayı var. 41-ci yer istedadlı musiqiçi Elçin Cəfərovundur. Ümumilikdə 12.086.837 baxışı var. Top 50-liyin 40-cı yerində dayanan müğənni Xatirə İslamın 13.695.185 baxış sayı var. 39-cu yer Cavid Tağzadənindir. 15.369.718 baxış sayı var. 38-ci yerin sahibi xalq artistimiz Zülfiyə Xanbabayevadır. Onun 16.010.609 baxış sayı var. 37-ci yerdə qərarlaşan ifaçı Aysunun 17.038.287 baxış sayı var. 36-cı yerdə dayanan Elvin Babazadənin kanalına 17.342.335 baxış sayı gəlib. 35-ci yer və Aydın Sani. Onun kanalına 20.503.626 dəfə baxılıb. 34-cü pillədə olan Afət Fərman qızı 22.466.225 baxış sayı toplayıb. 33-cü yer istedadlı musiqiçi Ramal İsrafilova aiddir və onun 25.980.592 baxış sayı var. 32-ci yer 26.849.754 baxışla Elvin Mirzəzadənindir. 31-ci yerdə 27.175.372 baxış sayı ilə Nuray Məhərov adlı ifaçı dayanır. 30-cu yer divamız xalq artistimiz Aygün Kazımovanındır və baxış sayı 27.627.962-dir. 29-cu yeri Türkan Vəlizadə 28.271.705 baxış sayı ilə tutur. 28-ci yerdə olan Fərid Ağa 28.419.021 baxışa sahibdir. 27-ci yerdəki mahnılarının yüksək səviyyəsi ilə seçilən müğənnimiz Natavan Hərbinin kanalına 33.561.500 baxış sayı var. 26-cı pillədəki müğənni Murad Arifdir və o 36.943.220 baxış sayı yığıb. 25-ci pillədə yaraşıqlı müğənni Zamiq Hüseynov öz yerini alıb və 39.385.738 baxış sayı var. 24-cü yerdə DJ Roşqa 40.659.113 baxış sayı ilə qərarlaşıb. 23-cü yerdə DJ Roşqa daha bir kanalı ilə 43.457.108 baxış sayı ilə yerini tutub. 22-ci yerin sahibi istedadlı müğənni Günay İbrahimin kanalına 44.878.454 baxış sayı gəlib. 21-ci yer və Nami Qaraçuxurlu. Onun baxış sayı 46.895.756-dır. 20-ci pillə müğənni Zemfira İbrahimovanındır və ona 52.450.959 dəfə baxılıb.
19. yerde olan Asif Məhərrəmovun kanalına 57.425.222 baxış var. 18. yer isə Akşin Fatih'e məxsusdur və 59.358.007 baxış sayı toplayıb. 17. pillədə qərarlaşan Çinarə Məlikzadə 59.642.037 baxış sayı alıb. 16. yerə sahib çıxan İradə Mehrinin 65.463.516 baxışı var. 15. pillədə tutan Rubail Əzimova isə 65.822.318 baxış gəlib. 14. yerdə 73.490.731 baxış ilə Vəfa Şərifova dayanır. 13. yerə sahiblənən Şöhrət Məhmədov 76.979.407 baxış sayı toplayıb. 12. pillənin sahibi istedadlı gənc ifaçı Əhməd Mustafayevin YouTube kanalına 82.272.708 baxış gəlib. 11-ci yer 88.8728 baxışla Miri Yusufa aiddir. 10-cu yerdə dayanan Ülviyə Namazovanın baxış sayı 89.649.654-dür. 9-cu yerdə etdiyi coverlərlə məşhurlaşan Nigar Muharremə 121.345.735 baxış var. 8-ci yerdə səsi ilə, mahnıları ilə könülləri fəth edən xalq artistimiz Rəya Ayxanın YouTube kanalında 146.893.285 baxış var. 7-ci yerdə ikizlər Sevgi Sevinç bacılardır və onlara 168.145.086 baxış gəlib. 6-cı yerdə cover ifaçısı kimi tanınan Nahidə Babaşlı 175.885.495 baxış sayı toplayıb. 5-ci yerdə müğənni Damladır və onun 192.973.256 baxışı var. 4-cü yerdə dayanan Şəbnəm Tovuzunun baxış sayı 257.408.048-dir. İndi isə keçirik top 50-liyin qızıl top üçlüyünə. 3-cü yerin sahibi öz fərqli səsi və mahnıları ilə tanınan Talib Talidir. Onun kanalına nə az nə çox 382.434.233 baxış var. 2-ci yerdə çoxları tərəfindən qəbul olunmasa da, özünün böyük heyran kütləsi olan Üzeyir Mehdizadədir və onun 558.305.111 baxışı var. Və beləliklə, 1-ci yer. Əvvəl etdiyi coverlərlə, sonradan isə özünə məxsus ifası, mahnıları və klipləri ilə həm Azərbaycanda, həm Türkiyədə, həm bir çox xarici ölkələrdə tanınan Sura İskəndərliyə aiddir və onun Sura Müzik YouTube kanalına 595.701.044 baxış sayı gəlib. Qeyd edək ki, bu top 50 sadəcə kəmiyyət göstərici əsasında qurulub. Keyfiyyəti isə sadəcə siz dəyərli xalqımız təyin edə bilər. Amma təəssüflər olsun ki, sənətkarların dinlənmədə sonuncu yeri tutduğu bir zamanda yaşayırıq. Gənclərimizə bir-iki gün dinləyib bezəcəyiniz deyil, dinləməkdən heç vaxt bezməyəcəyiniz sizi həm dinləndirən, həm də savadlandıran musiqiyə qulaq asmağı tövsiyə edirik. Sonda çalışaq, tarixə layiq olanları tariximizdə saxlayaq, unutmayaq və unutmayaq.